Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Pakistanın Şərqi Pəncab əyalətində yağan güclü yağışlar nəticəsində 10 nəfər ölüb, 3 nəfər yaralanıb. Oxu24.com Sinxua agentliyinə istinadən xəbər verir ki, Pəncabın Okara şəhərində güclü ildırım çaxması evin dam örtüyünü sıradan çıxarıb və nəticədə 4-ü uşaq olmaqla 8 nəfər ölüb, 3 nəfər yaralanıb. Bundan başqa, vilayətin digər ərazisində evin divarı aşaraq bir nəfərin ölümünə səbəb olub. Daha bir kişi isə ildırım vurması nəticəsində dünyasını dəyişib. Qeyd edək ki, Pakistan Meteorologiya Departamenti ölkənin müxtəlif yerlərində güclü küləklə yanaşı şimşək çaxacağı barədə xəbərdarlıq edib. İyulun 2-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən məlumata əsasən, iyunun 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub küləyi əsəcək, axşam şimal-qərb küləyi ilə əvəz olunacaq, arabir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-20, gündüz 25-30, Bakıda gecə 18-20, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 751 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% təşkil edəcək. İyunun 2-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoz iyunun 2-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir.